Əvvəlcədən də məlumat verildiyi kimi, Formula 1 Azərbaycan Grand Prix-si ilə əlaqədar olaraq Bakı şəhər halqasının keçdiyi və onun ətrafındakı küçələrdə nəqliyyatın hərəkəti 31 may gecə saat 01:00-dan etibarən 8 iyun səhər saat 06:00-ədək dayandırılacaq. Bu barədə Bakı Nəqliyyat Agentliyi məlumat yayıb. Bildirilib ki, məhdudiyyətin tətbiq olunduğu müddət ərzində əhalinin ictimai nəqliyyata əl çatanlığını təmin etmək üçün trekin və onun ətrafındakı küçələrdən keçən marşrut xətlərinin hərəkət sxemi müvəqqəti dəyişdirilib. Əhaliyə müraciət edərək müvəqqəti xarakter daşıyan dəyişiklikləri və məhdudiyyətləri anlayışla qəbul etmələrini xahiş edirik. Ciddi zərurət olmadığı halda şəxsi nəqliyyat vasitəsi ilə şəhər mərkəzinə səyahət etməməyi, daha çox ictimai nəqliyyata üstünlük verilməsini tövsiyə edirik. Bu yollarda nəqliyyat vasitələrinin, xüsusən də müntəzəm və ekspres xətlər üzrə avtobusların maniyyəsiz hərəkəti, lüzumsuz sıxlıqların yaranmaması baxımından əhəmiyyətlidir. 31 may səhər saat 06:00-dan Bakı metropolitenində sərnişin daşıma fəaliyyətinin bərpa olunmasını da xatırladaraq bildiririk ki, bu əhalinin ictimai nəqliyyat imkanlarını artıran vacib faktordur. Bir daha vətəndaşlarımıza bu cür mötəbər idman tədbirlərinin uğurla keçirilməsinə verdikləri dəstəyə və nümayiş etdirdikləri anlayışa görə təşəkkür edirik. Bakı Nəqliyyat Agentliyinin müraciətində bildirilir.